Azərbaycan ordusunun uğurlu əks-hücum əməliyyatları vahid mərkəzdən və düşünülmüş idarə etmənin nəticəsidir. Ekspertler bildirirler ki, dövlət başçısının azad edildiğini açıkladığı 9 kənd ordumuzun irəliləməsi üçün önəmlidir. Mütəxəssislər bu əraziləri gələcək əməliyyatlar üçün əlverişli gediş hesab edirlər. Ümumi idarəçilik mərkəzdən gəlir və bütün döyüşlər də plan üzrə gedir. Bu istiqamətlər də bu rayonlara aid olan yaşayış məntəqələrdə onu göstərir ki, Azərbaycan ordusu prioritet istiqamətlərdən ümumi plana uyğun olaraq öz əks-hücum əməliyyatları aparılır və burada geniş cəfədə əks-hücum əməliyyatı gedir. Bu, Batılı rayonu, Zəngilan rayonu, Cəbrayıl rayonu əhatə edərək və bu rayonların da azad edilməsi Azərbaycan ordunun qarşıda qoyulan digər hədəflərə yönələn istiqamətlərdir. Azad olunan hər bir Azərbaycan torpağının hər bir qarışı bizim üçün əlbəttə ki, müstəsna əhəmiyyətə malikdir. Birinci növbədə onu qeyd eləmək istəyirəm ki, ilk növbədə azad olunan bu sonuncu kəndlər bizim işğaldan azad etdiyimiz ərazilərin coğrafiyasının genişlənməsi deməkdir. Əgər diqqət etsəniz, görərik ki, biz münaqişənin ilk gündən etibarən əgər bir rayon və ya bir yaşayış məntəqəsi istiqamətində hücumlarımızı, əks-hücumlarımızı davam etdirirdiksə, artıq biz hər dəfə ən azı 3 rayonun, bəzən 4 rayon istiqamətində işğal altındakı əraziləri azad etməyə nail oluruq. Bu isə düşmənin getdikcə daha da zəifləməsi, ordumuzun isə hücum imkanlarının genişlənməsinin göstəricisidir.